Bir de encam eləsinlər bunlara. Evlərimizə aparır su. Qubanın 2-ci Nügədi kəndindən keçən Qaraçay çayına gələn sel kənd sakinlərinə məxsus torpaq və təsərrüfat sahələrinə ziyan vurub. Əvvəllər yəni çayın yatağı nisbətən kiçik idi. İllər keçdikcə güclü sellər nəticəsində sahələr yuyulub aşınır. Bu da şəxsi sahələrə azalmasına gətirib çıxarır. Sel suları avtomobillərin intensiv hərəkət etdiyi ərazidəki körpünün beton dayaqlarının da yuyulmasına səbəb olub. Birinci, ikinci nüqədə arasında olan körpü də qəzalı vəziyyətdə. Yaxınlıqda olan evlər var, yolla evlərin arasında bir 5 metr məsafə var da. Yol da getirir, növbəti ucaya evlər gedir. Torpaq sahəsi, bax, təsəvvür edin, bu hissədən idi, bax, bu hissədən. Bunlar da asfalt var idi, buralar bağlı idi. Uca körpü gedir, körpü gedir. Körpün direkləri havadadır. Tamam sel aparıb hər yer. Bənd qursunlar, bir əlac eləsinlər. Cavid Övrədəki ümumilikdə 275 min kubmetr həcmində məcra təmizləmə tədbirləri görülmüşdür və hazırda davam etdirilir. Növbəti il üçün həmin ərazidə daş beton bəndin tikilməsi nəzərdə tutulur. Bu barədə təkliflər hazırlanaraq cəmiyyətə təqdim olmuşdur. Quba Suvarma Sistemləri İdarəsindən o da bildirildi ki, ərazidə sel təhlükəsini yaradan amillərdən biri də daş karxanalarının qanunsuz fəaliyyətidir. Belə ki, karxanalar tərəfindən çay yatağının 20-30, bəzi yerlərdə isə hətta 50 metr qazılması çay məcrasını dəyişir. Bu da öz növbəsində çay sahilinin yuyulmasına səbəb olur. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Naziri yanında Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyindən isə bildirildi ki, çaylardakı bu intensiv istismar fəaliyyəti bu regionda su ehtiyatlarının tükənməsinə, yeraltı və yerüstü suların çirklənməsinə, həmçinin ətraf ərazilərdə ekoloji tarazlığın pozulmasına səbəb olub. Vələvələ çayın Quba rayonu ərazisindən keçən hissəsində kərxana fəaliyyəti nəticəsində çay vadisinin dərinləşdiyi və gölməçələrin yarandığı aşkar olunub. Sözü gedən ərazidə həyata keçirilən monitorinq nəticəsində icazə şərtlərini pozan sahibkarların icazə sənədləri ləğv edilmiş, adiyyatı üzrə hüquq mühafizə orqanlarına göndərilmişdi. Qeyd edək ki, çay yataqlarının dərinə düşməsi digər tərəfdən bağların təsərrüfat su ilə təminatında çətinlik yaradır. Dərinləşən çay yatağından su çıxarmaq mümkünsüz olur. Bu da hektarlarla bağ və təsərrüfatların susuzluqdan məhv olmasına gətirib çıxarır.